götürürsənsə çox götürürsənsə 2 manatdan verəcəyik. Bax əziz dostlar, yeni gələn şalvarlarımız da bax bütün hamısı 3 manat, 2 manat oldu. Bəli, şok kampaniyadır. Yəni şok bir şeydir. Bütün filiallara da deyirik, bax 2 manat oldu bunlar. Sırf topdan qiymətini 2 manat elədi. Gəlib əldə eləyə bilərsiniz. Sədarət Ticarət Mərkəzindədir. 5-ci sıra, 2-ci korpus, mağaza 20. Bax görürsünüz, 2 manatdır. Gördüyünüz şalvarlar hamısı bax preslə, bax bir presdə 120 ədəd olur, 200 ədəd olur, 120 ədəd olur. Belə 2 manatdan veririk. Bəli, topdan, yəni kütləvi alanlara 2 manatdan indirim eləyib verə bilərik. Bax, lasinlərdə bu cür şalvarlardır. Görürsünüz, bax, uşaq üçün, böyük üçün hər razmeri də var. Sədarət Ticarət Mərkəzindədir yerimiz. 5-ci sırada, 2-ci korpus, mağaza 20. 050-771-93-55 əlaqə nömrəmizdə əlaqə saxlayın. Gəlin, əldə eləyə bilərsiniz. Filiallara da deyib, bax, topdan alanlara da 2 manatdan oldu, bax, şalvar aramızı. Paçqada da razmerləri ilə hamısı, bax, görürsünüz, bax, belə paçqadadır. Bir paçqada 12 ədəd olur. Tək-tək alanlara yox, amma optavoylarının hamısına 2 manatdan olacaq. Gördüyünüz, bax, şalvarlar hamısı 2 manatdır. Bütün mallar 3 azın olan mağazadır. Topdan alanlara 2.50-yə kimi indirimlərimiz də var. Çox alanlara 2.50-dən veririk. Bəli, kütləvi satışlar, yəni topdan alanlara 2 manat 50 qəpik elədik mallarımızı. Gəlib əldə eləyə bilərsiniz. Şalvarlar da 2 manat oldu. Topdan qiymətdə 050-771-93-55 əlaqə nömrəmizdə. Bizdə 5-ci sıradır. 5-ci sıradan içəri girib 30-40 metr gəlsəz, rahat mağazamızı tapa bilərsiniz. Yeni gələn lasinlər, şalvarlar da bax bunlardır. 2 manatdır bunlar hamısı. Götür, o da 2 manatdır, bibi. Şalvarlar 2 manatdır. Bu şalvarlar optavoya 2 manatadır. Götür, hansını istəyirsən, seç götür. Nə istəyirsiniz, paçqada da var hamısından. Papaqlar var, 1 manat 50 qəpikdir, 2 manatdır. Kalqotqalar da 2 manatdan, optavoya 2 manatadır. Götür, çox götürsün, verərəm, aşağı verərəm. Çox götürsün, topdan götürsün. Tək-tək 3 manatdır. 1-1 3 manat. Hər qiymətə var. 3 manata kimi hər qiymətə malvarız var. Hansılar bibi? Yox, onlar 2 deyir, onlar 2.50-dir. Hansı? Onları 2 manatdan götürsən. Papaqlar da var, 1 manata, 2 manata papaqlar da var orada. Seç götür. Hansı xoşuna gəlir, fərqi yoxdur, verəcəm. Hansını istəyirsən, seç götür, topdan.